qaydadır. İndi sizə elektron bonus kartlarını necə istifadə etmək və necə aktivləşdirmək və bir də onlarla bölüşmək haqqında məlumat alacaq. Bunun üçün biz hərə öz şəxsi kabinetinə daxil olur. Şəxsi kabinetə daxil olduqdan sonra kupon və kartlar, burada görürsünüz, kupon və kartlar, buradan da daxil ola bilərsiniz və buradakı kupon və kartlar sözünün üstünə daxil ola bilərsiniz. Bundan sonra sizə belə bir səhifə açılacaq və burada sənin bonusun kartı üstünə basırıq. Bundan sonra, bu düyməni basandan sonra bizə belə kartlar açılacaq. Gördüyünüz kimi məndə cəmi mümkün kartların sayı 36 ədəddir. Bu haqda danışmamışdan qabaq mən özüm üçün aktivləşdirdim 2 ədəd kart və görürsünüz yazılıb ki, 5 ədəddən 2 ədədi aktivləşib, təhvil verilib 0. Yəni mən hələ ondan istifadə eləməmişəm. Biz bunu aktivləşdirmək üçün bu kartları görürük, burada yazılıb məsəl üçün 5 ədəd 40% endirimlə olan dəriyə qulluq vasitəsi, 50% endirimlə dəriyə qulluq vasitəsi 5 ədəd, bununla birini aktivləşdirmişəm və 5 ədəd 40% endirimlə və bunlar ayrı-ayrı bonus kartlarıdır ki, biz bunlardan istifadə edə bilərik. Bunu aktivləşdirmək üçün nə edəməliyik? Biz burada görürsünüz, burada hədiyə şəkli var, bunun üstünə belə kursor qoyub yerləşdiririk və bunu aktivləşdirmək üçün, özümüz üçün aktivləşdiriksə, bu aktivləşdir düyməsini basırıq. Gördünüz, burada 3 dənə kart idi, onun biri aktivləşdi və ikisi qalıb. İstəyiriksə, biz bu kartı kiminsə bölüşə bilərik. Bunun üçün biz, məsələn, VKontakte sosial şəbəkəsində kiməsə mən bunu hədiyə eləmək istəyirəm. Burada gördüyümüz kimi bu VKontakte-ni basırıq belə. Və burada göstərir, dostlar və yazılanlar, cəmiyyət abunəçiləri şəxsi mesajla göndərmək. Mən bunu şəxsi mesajla göndərirəm. Və burada, məsələn, bu Olga Blinkovskaya-nı seçirəm. Çünki bu mənim Belarusiyadan olan konsultantımdır. Seçəndən sonra mən ona mesaj yaza bilərəm, buna SMS göndərə bilərəm ki, mən bu kartı sənə hədiyə edirəm və buna göndərirəm. Görürsünüz, burada göndərmək düyməsini basıram. Həmin şəxs, həmin Olga bu məktubu açanda, açdıqdan sonra o onu aktivləşdirəndə məndə yazılacaq, yəni bir dənə də kart təhvil verildi. Bunun üçün görürsünüz, burada özümünkiləri aktivləşdirəm, bu kartı da aktivləşdirə bilərəm. Buradakıları da Facebook-da kiməsə hədiyə eləyə bilərəm. Buradan da Facebook-u səhifəsinə daxil olub. Bunu burada da biz kiməsə hədiyə eləyə bilərik. Yəni, istəyirik, mesajla göndəririk. Bunu isə mən səhifədə bölüşürəm. Yəni, səhifədə bölüşürəm, kim istəyər, ondan istifadə eləyər. Onlar o kartı aktivləşdirəndən sonra, həmin kart aktivləşəndən sonra mənim hesabımdan o siliniləcək. Burada istəsəz WhatsApp vasitəsilə, telefon zəngindəki mesaj vasitəsilə də Telegramla da aktivləşdirə bilərik. Aktivləşdir düyməsini basırıq və bu kartlar aktivləşir. Bunların hamısını da aktivləşdirə bilərəm və ya kiməsə də hədiyə eləyə bilərəm. Gördünüz, burada yazıldı ki, mənim 5 dənə 40% endirim kartım aktivləşib. Amma təhvil verilib 0. Niyə 0? Mən onun ikisini bölüşmüşəm. Çünki həmin şəxslər onu hələ açıb, aktiv eləmiblər. Onlar o kartın nömrəsini açacaqlar və onu özlərində bu hissəyə yazıb təsdiqləyəndən sonra o kartlar onlarda da aktivləşəcək. Beləliklə, biz sizlə sənin bonusun kartının aktivləşdirilməsi haqqında məlumat aldıq. Çox sağ olun.